Sentyabrın 3-ü saat 01:00-dan 02:15-dək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Şuşa istiqamətində yerləşən bölmələrimizdən birinin mövqeyi intensiv atəşə tutulub. Müdafiə Nazirliyindən Yeni Avaskama verilən məlumata görə Azərbaycan ordusunun hərbi qulluqçularının sayıqlığı və dərhal görülən tədbirlər nəticəsində qarşı tərəf itki verib və susdurulub. Hadisə ilə bağlı Rusiya sülh məramlılarının komandanlığı və Rusiya-Türkiyə birgə monitoring mərkəzi məlumatlandırılıb. Bildirilir ki, bu qəbildən olan təxribata cəhd göstərildiyi hallarda tərəfimizdən Azərbaycan Respublikasının qanunları çərçivəsində adekvat tədbirlərin görülməsi bundan sonra da qəti şəkildə təmin olunacaq, deyə Müdafiə Nazirliyindən bildirilib. Boğulmaq təhlükəsi ilə üzləşən şəxsi xilas etməyə çalışan gənc polis əməkdaşı öz həyatını da itirib. Ölkə az xəbər verir ki, Əlahiddə Çevik Polis Alayının polis nəfəri 21 yaşlı İbrahim Əlusmanov dünən saat 18 radələrində Xəzər rayonundakı Mayk çimərliyində bir nəfərin suda boğulduğunu görüb və onu xilas etmək üçün dərhal özünü dənizə atıb. Lakin dərinlik və yüksək dalğalar ona mane olub. Polis əməkdaşı həyatını xilas etməyə çalışdığı 45 yaşlı Rövşən Qasımovla birlikdə öz həyatını itirir. Fədakar polis əməkdaşının ailəsinə dərin hüznə baş sağlığı veririk. Allah rəhmət eləsin.